Güneş sistemində ən qaranlıq maddə Ryuga asteroidində kəşf edilib. Yaponiyanın Hayabusa şirkəti tərəfindən hazırlanmış iki axtarış robotu 2019-cu ildə Güneş sistemimizdə bilinən ən qədim, ən qaranlıq maddəni araşdırıb. Yerdən göndərilən axtarış robotu 300 milyon kilometrdən çox yol qət edib və nümunələr toplamaq üçün asteroid səthində bir ildən artıq vaxt sərf edib. Həmin dövrdə elm adamları asteroidin alt səthində olan materialdan toplanan məlumatların kainatın 46 milyard il əvvəlki vəziyyətini araşdırmağa kömək olacağına inanırdı. Əsasən də, yer kürəsində olan üzvi maddələrin digər planetlərdə yaranması ilə bağlı araşdırmaya dəstək olacağı düşünülürdü. Bu, sadəcə nadir bir nümunə deyil, çox qiymətli bir nümunədir. Bu, bizə Günəş sisteminin ilkin tarixini və yeri yaşayış üçün əlverişli edən prosesi izah edəcək. Bu sözləri Ryugu kapsulunu idarə edən qrupa rəhbərliyə edən Profesör Masaki Fujimoto açıqlamasında bildirib. Lakin tədqiqatçılar Ryugu nümunəsinin öyrəndiyimiz digər meteoroidlərdən daha tünd olduğunu araşdırıb. Bunun səbəbi onun səthinə düşən işığın yalnız 2%-nin əks olunmasıdır. Həmçinin digər asteroidlərdən fərqli olaraq Ryugu nümunəsi incə teksturaya malikdir və alimlərin gözlədiyi hondurullar adlanan ərimiş mineralların heç biri tərkibində yoxdur. Bu meteoroidlər suda çox asanlıqla parçalandıqları üçün onlardan yalnız 5-i yerə çatıb. Sözü gedən meteoroidlərin kimyəvi tərkibi qazsız günəşə bənziyir. New Scientist-in məlumatına görə, səthən götürülmüş 5,4 qram materialın tərkibində çoxlu qeyri-adi birləşmələr, o cümlədən üzvi və su daşıyan molekullar var. Space X.